Halk artisti 82 yaşlı Avtandil İsrafilov vəfat edib. Qarmon ustadının qardaşı qızı Nəzrin xanım açıqlamasında bildirib ki, sənətkar bugün səhər saatlarında dünyasını dəyişib. Avtandil müəllim səhər saat 10:00 radələrində müalicə aldığı Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Hospitalında vəfat etdi. Əmimin ürəyi dayanıb, problem onun böyrəklərində idi. Çünki Avtandil müəllim uzun zaman idi ki, böyrək çatışmazlığından əziyyət çəkirdi. Ailəmiz üçün çox böyük itkidir. Allah rəhmət eləsin.